2019-cu il yanvarın 16-sında Fransanın paytaxtı Paris şəhərində ATT Minsk qrupu çərçivəsində Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov və Ermənistanın Xarici İşlər Naziri vəzifəsini icra edən Zöhrab Natsakanyan arasında keçirilən görüşdən sonra hər iki tərəfin əhalisinin sülhə, təhlükəsizliyə və dayanıqlı regional inkişafa hazırlanması yollarının müzakirə edilməsi barədə məlumat verildi. Bu xəbər Azərbaycan və Ermənistan cəmiyyətində ciddi müzakirələrə səbəb olduğundan indiyə kimi əldə olunan razılaşmalar fonunda ən çox diqqət yetirilən bəyanat oldu. Xarici İşlər Nazirinin bu razılaşması Azərbaycan və Ermənistan cəmiyyətində ciddi təhlil olunması ilə yanaşı bir neçə dövlət başçıları tərəfindən alqışlanmışdı. Xüsusən BMT-nin baş katibi Antonio Guterres nazirlərin görüşünü və əldə olunan razılaşmanı dəstəkləməklə yanaşı BMT, ATT-in Minsk qrupunun vasitəçiliyi fəaliyyətinə dəstəyini davam etdirdiyini bildirmişdi. Azərbaycan vətəndaş cəmiyyəti uzun illərdir ki, Ermənistan vətəndaş cəmiyyəti nümayəndələri ilə hər iki xalq nümayəndələri üçün yüzlərlə sülh yaratma layihələrini icra etmişdir ki, həmin tədbirlər münasibətlərin normallaşmasında dəyərli iz buraxmışdı. Lakin 2014-cü ildən ölkədə vətəndaş cəmiyyəti üçün yaradılan maneələr onların sülh yaratma prosesində iştirakına mənfi təsir etdi. Bugün xalqlar arasında münasibətlərin normallaşmasına ehtiyacın olduğu bir vaxtda vətəndaş cəmiyyətinin imkanlarının və rolunun artırılması bəlkə də çox önəmlidir. Çünki görünən budur ki, erməni tərəfi artıq bununla bağlı fəaliyyətə başlayıb və görünür, regiondan sülhün əsas dəstəkləyicisi kimi hansısa bir diplomatik uğur əldə etmək niyyəti də var. Artıq Ermənistan Xarici İşlər Naziri Zöhrab Natsakanyan bu barədə açıqlama verərək deyib ki, Qarabağa dair heç bir gizli razılaşma yoxdur. Bu baxımdan ictimaiyyət panik əhval ruhuyaya düşməməlidir. Eyni zamanda nazir vurğulayıb ki, BMT tərəfindən də səsləndirilən hər iki xalqı və cəmiyyəti sülhə hazırlamaq tezisi yeni deyil. Bu barədə dəfələrlə danışılıb, BMT-nin həmişə prosesə yardım etmək barədə mövqeyi olub. Mən bu mövqeyi yüksək qiymətləndirirəm. Eyni zamanda, Natsakanyan rəsmi İrəvanda sığortalayaraq bildirib ki, hazırda sülh prosesinin reallaşması mexanizmi aydın deyil. Burada sizin bilmədiyiniz heç bir şey yoxdur. Bizim üçün vacib olan məsələlər ətrafında dialoq gedir. İctimaiyyətdə bizim nəyisə itirməyimiz və ya güzəştə getməyimizə dair söhbətlər məni təəccübləndirir. Daha sonra nazir deyib ki, belə bir şey mövcud deyil və İrəvanın Qarabağ məsələsində heç bir geri çəkilmə yoxdur. Onun sözlərinə görə, rəsmi Yerevan münaqişənin Minsk qrupu çərçivəsində yalnız dinc yolla həll olunması mövqeyindən dönməyib. Erməni tərəfi üçün prioritet olaraq status quo və təhlükəsizlik məsələləri qalır. Bəs sülhlə bağlı mümkün dialoqun nədən ibarət olacağına gəlincə isə Natsakanyan bunları əlavə edib. Xalqları sülhə hazırlamaq bir neçə funksiyanı nəzərdə tutur və buna dair dəqiq bir formul yoxdur. Bizim qətiyyətimiz şübhə altına alına bilməz. Sadəcə olaraq, sülhün alternativi yoxdur. Sülhün alternativi fəlakətdir deyə Ermənistan Xarici İşlər Nazirinin rəhbəri sözünü bitirib.